Salam, hörmətli kanal izləyicilərimiz, Binəqədi Masazır qəsəbəsində mərkəz oya yaxın qurtuluş binalarına yaxın bax belə bir gözəl bir görkəmdə olan evimizlə mən tanışım. Sol tərəfində gördüyüm ağac güləşməsinin araba torpaq sahəsi saxlanılıb. Burada hər ildən tutmuş gilas xurması da var, hörmətli kanal izləyicilərimiz. Bağçasının həyətinə 3 oturan maşın daxil olur. Evin də torpağın tam bütün sənədləri qaydasındadır. Yolu asfaltdır. Marşrut xəttinə çox yaxın bir ərazi yerləşir və xatırladım ki, məktəb, lisey, park tam yaxınlığındadır. İndi isə evimiz ilə mən tanış edəcəm. Evimizin belə bir gözəl bir qonaq otağı var, hörmətli kanal izləyicilərimiz. Evimiz yaşayışlı evdir. Görə bilərsiniz. 4 otaqdan 2 mərtəbə evdir. Birinci mərtəbəsində bax burada da gözəl papuqayımız var. Yaxşı pul verən olsa papuqay evin üstündə veriləcək. Evimizin giriş qapısı hörmətli kanal izləyicilərimiz ikinci mərtəbəmizə qalxan pilləkəndir. Və birinci mərtəbədə qonaq otağı, mətbəx və sanitar qovşağıdır. Burada da papuqayımız qəşəng uçur. Belə bir gözəl bir mətbəxi var. Hörmətli kanal izləyicilərimiz mərmərlə təchiz olunub. Pəncərəsinin qarşısını kəsən bir maneə yoxdur. Qoşa daşla inşa olunub hörmətli kanal izləyicilərimiz. Papuqayın sesi məndən çox çıxır. Buraya isə birinci mərtəbə ayrılan sanitar qovşağıdır. Evimizin ikinci mərtəbəsindən mən tanış edirəm. Sağda bir yataq otağıdır, ikinci yataq, üçüncü yataq otağı və burada sağ tərəfdə isə evimizin ikinci mərtəbə ayrılan sanitar qovşağıdır. Burada belə bir gözəl bir yataq otağımız da burada mövcuddur. Evimizin qiyməti isə 112 min manata satışa çıxıb. Sözsüz ki, real alıcılarına gələn endirim olunacaq. Evin də torpağın tam ki sənədləri qaydasındadır. Burada belə bir gözəl bir yataq otağı burada mövcuddur. Və balkondan çıxışı hörmətli kanal izləyicilərimiz. İkinci yataq otağı ilə mən tanış edirəm hörmətli kanal izləyicilərimiz. Əlavə məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxmış evlərlə birinci növbədə siz tanış ola bilərsiniz. Evimizin bir daha xatırladım 110 min manat. 112 min manata satışa çıxıb, sözsüz ki, adına endirim olacaq. Evin də torpağın tam bütün sənədləri qaydasındadır. İpotekada yararlıdır.